Əgər inkişaf etməkdə olan ölkələrdə beyin axını sürətlənirsə, ixtisaslı işçilərin bir qrupu ölkəni tərk edirsə, bu halda ali təhsilə edilən yatırımlar da iqtisadi artımı sürətləndirə bilmir. Onların təsir gücü də azalır. Hər nə qədər dövlət önə çıxıb investisiyalar artırsa da, o beyin axını iqtisadi artımda sürətləndirə bilmir. Təmas bəy, salam. Xoş gəlmisiniz. Çox təşəkkür edirəm ki, vaxt ayırıb əkinçidə iştirak edirsiniz. Mən istəyirəm bugünkü söhbətimizə ilk öncə ali təhsil məsələsindən baxaq. Mən bu yayıma hazırlaşarkən maraqlı statistik rəqəmlərlə qarşılaşdım. Məsələn, diqqət çəkən rəqəmlərdən biri odur ki, Azərbaycanda 15 yaşından yuxarı əhalinin hər 1000 nəfərinə düşən ali təhsilli şəxs sayısı cəmi 136-dır. Bu 136 rəqəmi də nəinki inkişaf etmiş ölkələrdən, hətta qonşu region ölkələrindən keçmiş Sovet respublikalarının bir çoxundan aşağıdır. Hətta dövlətin təhsil inkişafı ilə bağlı bir strateji sənədi var. Orada da qeyd olunur ki, Azərbaycanda xüsusilə özəl sektorda ixtisaslı işçi qüvvəsinin çatışmazlığı var. Çünki 26-35 yaş arası gənclərin, ali təhsilli gənclərin 70% dövlət sektorunda çalışır və təbii ki, belə olan təqdirdə özəl sektorda ixtisassız işçilər artır. Və bir maraqlı rəqəm də odur ki, Azərbaycanda iqtisadi fəal əhalinin cəmi 17% ali təhsillidir. Amma məsələn, qonşu Gürcüstanda bu göstərici az qala 2 dəfə Azərbaycandan yuxarıdır. Siz necə hesab edirsiniz? Niyə Azərbaycanda insanların ali təhsilə çıxış imkanları məhduddur və yaxud marağı azdır? Bunu necə əsaslandırmaq olar? Və salam bir daha. Təşəkkür edirəm dəvətinizə görə. Mənim üçün də təbii ki, bu mövzuda danışmaq xoşdur və sizin qeyd etdiyiniz məqamlar olduqca önəmli məqamlardılar və qeyd etdiyiniz bir rəqəmdən çıxış edərək mən də bu çıxışımı başlamaq istəyirəm. Yəni Azərbaycanda hazırda əmək bazarında təmsil olunan işçi qüvvəsinin, yəni fəal əhalinin təxminən 17%, yəni daha dəqiq 16,6% ali təhsillidir. Əvvəlcə təbii ki, bilirsiniz ki, bu ali təhsilin keyfiyyəti ilə bağlı hələ də şübhələr var. Çünki biz müstəqillik dövründə ali təhsildə təəssüf ki, gözlədiyimiz keyfiyyəti görə bilmədik. Eyni zamanda bu, yəni ali təhsilli işçi qüvvəsinin iqtisadi dəyişikliyə, iqtisadi inkişafa nə qədər adekvat olduğu digər bir sualdır. Amma sizin sualınıza dəqiq cavab olaraq, yəni Azərbaycanda nəyə görə hazırda insanlarda ali təhsilə stimul və ya çıxış imkanları aşağıdır? Bunu bir neçə istiqamətdə dəyərləndirə bilərik. Əvvəlcə istəyirəm Azərbaycanda universitetlərin sayı, yəni ali təhsilli insan, mütəxəssis yetişdirmək üçün imkanların nə qədər olduğu ilə bağlı bəzi məqamlara toxunum. Biz hər zaman görürük ki, universitetlər qəbul dövründə belə bir açıqlama edirlər ki, qəbul planı tam dolub, yəni mütləq əksəriyyəti dolub və bu onu deməyə əsas verir ki, əslində baxmayaraq ki, Azərbaycanda ali təhsilli insanların sayı xeyli aşağıdır və iqtisadi dəyişiklik üçün yetərli sayda deyil və belə bir tələb yaransa ki, o tələb var, ali təhsilli insanların sayı artsın. Belə görünür ki, hazırki universitetlərin sayı və onların sahib olduğu yerlər bu tələb üçün yetərli deyil. Yəni, ali təhsil sistemi yetərli mütəxəssis təklifini də verə bilmir. Bu, digər bir, önəmli bir məqamdır, mən düşünürəm. İkinci bir məsələ isə ali təhsil almaq üçün ödənişlərin yüksək olmasıdır. Yəqin ki, siz də razı olarsınız. Azərbaycanda yalnız özəl universitetlərdə deyil, eyni zamanda dövlət universitetlərində də ali təhsil almaq üçün ödənişlər xeyli yüksəkdir. Bəzilərində hətta 4.000-6.000 manat arasında dəyişir və biz Azərbaycan insanının bugün real gəlirlərini nəzərə alsaq, təbii ki, bu rəqəmlər xeyli yüksəkdir və bu məsələdə mən düşünürəm ki, biz müxtəlif təcrübələrə baxa bilərik və məsələn, mənim müdafiə etdiyim iqtisadi prinsiplərindən biri bu ali təhsilin sırf ödəniş baxımından, yəni maliyyə baxımından da əlçatan olmasıdır. Məsələn, sosial bazar iqtisadiyyatı modelini tətbiq edən ölkələrdə biz bugün daha çox ali təhsilli insan prinsipi ilə siyasətlərin tətbiq olunduğunu görürük. Yəni, burada ödənişsiz və ya çox aşağı ödənişli ali təhsil almaq imkanları var bu ölkələrdə. Düşünürəm ki, Azərbaycan da əslində gələcəkdə bu barədə düşünə bilər ki, Azərbaycan iqtisadiyyatının gələcəkdə inkişaf üçün də ali təhsilli insanların sayının artırılması olduqca önəmlidir. Yəni, bu iki prinsipdən məsələyə yanaşsaq, bunu qeyd etmək olar ki, həm ödəniş baxımından, həm də ali təhsil almaq üçün
Yəni fiziki olaraq imkan baxımından yerlər və imkanlar məhduddur. Üçüncü bir səbəb kimi də düşünürəm ki, burada tam orta təhsili bitirdikdən sonra fərdlərin əmək bazarı ilə onların təhsil arasındakı əlaqənin zəif olmasıdır, düzgün qurula bilməməsidir. Yəni burada belə bir sual ortaya çıxır ki, iqtisadiyyat bu fərddən nə istəyir? Yəni əmək bazarında hansı bacarıqlara sahib insan istəyir və ali təhsil qurumları, universitetlər, fərqli digər qurumlar bunu qarşılaya bilirlərmi? Yəni burada təbii ki, bu stimulun aşağı düşməsi, yəni universitetlərin, əmək bazarının bunu doğru qura bilməməsi təbii ki, fərdlərin də ali təhsil almaq stimulunu aşağı salır və sizin o bayaq qeyd etdiyiniz statistikadan çıxış edərək onu da deyim ki, məsələn, mən Dövlət Statistika Komitəsinin rəsmi rəqəmlərinə baxdım. Orada demək olar ki, 20-35 yaş arasındakı əhali qrupunun ali təhsil səviyyəsi nisbətən daha yüksəkdir. Təxminən 24-25% ətrafındadır. Digər qruplarda isə təəssüf ki, bu rəqəmlər elə ortalama rəqəmlərə yaxındır. Yəni biz bu rəqəmlərdən də çıxışsa deyə bilərik ki, Azərbaycanda baxmayaraq ki, hər dövrdə yeni nəsil formalaşır, amma bu qeyd etdiyimiz, sıraladığımız səbəblər ali təhsil almaq üçün stimulu və imkanları daraldır, hansı ki, əslində iqtisadiyyatın da gələcəyi üçün, milli iqtisadiyyatın inkişafı üçün heç də arzu olunan deyil. Və siz qeyd etdiniz ki, Azərbaycanda doğrudan da təhsil haqqları kifayət qədər yüksəkdir. Və elə bəlkə də bu səbəbdəndir ki, və əslində buna paralel olaraq bir məsələ də var ki, bizim ali təhsil müəssisələrinin gəlirlərinin, belə demək mümkünsə, mütləq əksəriyyəti təhsil haqqı gəlirlərindən formalaşır. Amma maraqlıdır ki, biz bu inkişaf etmiş ölkələrin təcrübəsində görürük ki, universitetlərin kommersiyalaşması anlayışı var. Yəni universitetlər bazar iqtisadiyyatı üçün göstərdiyi xidmətlərdən, araşdırmalardan, aldıqları patentlərdən, konsultasiya xidmətlərindən ciddi bir gəlir əldə edə bilirlər və belə olan təqdirdə təbii ki, onlar öz gəlirlərində təhsil haqqı gəlirləri ilə öz digər gəlirlərini bir növ balanslaşdıra bilirlər. Amma təəssüf ki, Azərbaycanda universitetlərin təhsil haqqlarından kənar gəlirləri çox aşağıdır. Bu da təbii ki, son nəticədə mənə elə gəlir təhsil haqqının yüksək olmasının əsas səbəblərindən biri bu olur. Siz necə düşünürsünüz? Biz ilk öncə universitetlərə bu öz fəaliyyətini maliyyələşdirmək üçün olan bacarıqları necə qazandıra bilərik? Və digər sualım da ondan ibarətdir ki, sizcə universitetlərin bu təhsil haqqından kənar gəlirlərinin az olması bizim iqtisadiyyatın strukturu ilə bağlı ola bilərmi? Bəlkə də iqtisadiyyatın tələbatı yoxdur universitetlərin bu xidmətlərinə. Fərid bəy, biz əslində birinci sualda çox qısa da olsa buna toxunduq. Yəni bu sualın bir neçə tərəfinə toxunduq. Yəni Azərbaycanda ali təhsil almaq üçün illik ödənişlərin yüksək olduğunu qeyd etdim. Təbii ki, bu universitetlərin əsas gəlir mənbəyi kimi görünür bu gün və sizin də qeyd etdiyiniz kimi dünyada mütərəqqi təcrübələrdə universitetlər yalnız tələbələrdən ödəniş kimi toplanan gəlirdən yox, eyni zamanda araşdırmalardan, tədqiqatlardan və müxtəlif belə ki, özəl sektorla qarşılıqlı layihələrdən gəlirlər əldə edirlər. Bu müasir iqtisadi sistemin də yaratdığı belə deyək ki, reallıqlardan biri hesab olunur və 20-ci əsrin ortalarından başlayaraq 21-ci əsrdə biz bunu daha geniş formada, daha çox yayılmış formada görürük. Təəssüf ki, Azərbaycanda hələ də universitetlərin əsas gəlir mənbəyi məhz qeyd etdiyimiz tələbələrdən əldə olunan ödənişlərdir. Və bu da təbii ki, ildən-ilə bu ödənişlərin yüksəlməsi də baxmayaraq ki, universitetlərin gəlirini artırır, amma bu ali təhsilin nə qədər keyfiyyət olaraq qayıdır, bu artıq başqa bir müzakirə mövzusudur. Təbii ki, burada milli iqtisadiyyatın quruluşunun da buna təsiri var. Birinci sualda mən çox qısa qeyd etdim bunu, amma burada biraz geniş məsələyə baxsaq, tam demək olar ki, milli iqtisadiyyatın quruluşu, milli iqtisadiyyatın yaratdığı stimullar, qarşıya qoyduğu hədəflər, yəni gələcək üçün müəyyən etdiyi vizyon, baxış bucağı, təbii ki, ekosistemin bir tərəfi kimi universitetlərin də vizyonuna, baxış bucağına təsir göstərir. Burada kiçik bir əlavə eləyim. Bizim ölkəmizdə də, dünyada da çox müzakirə olunan inkişaf modelləri var. Bilirsiniz, məsələn, Cənubi Koreyanın inkişaf modelini uğur hekayəsi kimi təqdim edirlər. Finlandiyanın uğur hekayəsini qeyd edirlər. Biz elə bu iki ölkənin misalında baxsaq, tarixən görürük ki, hər iki ölkə 20-ci əsrdə iqtisadi transformasiya keçə bilmək üçün, yeni iqtisadi sistemi, texnologiya, innovasiya və biri üzərində qura bilmək üçün əsasən ali təhsilə, universitetlərə yatırım ediblər. Yəni, adətən belə bir qəbul olmuş ifadə var ki, innovasiyaların nəzəri bazası, yəni yanaşmaları universitetlərdə yaranır, tətbiqi bazası isə şirkətlərdə yaranır. Deməli,
universitetlər yeni iqtisadiyyat üçün də önəmlidirlər. Yəni hər nə qədər universitetlər inkişaf edərsə, ali təhsili daha keyfiyyətli formada təqdim edərsə, daha çox ali təhsilli insan, yəni mütəxəssis yetişdirərsə, bu təbii ki, iqtisadiyyata da müsbət geri dönüş kimi qayıdır. Yəni daha çox iqtisadi artım, daha çox iqtisadi inkişaf və daha çox rifah deməkdir. Bu baxımdan qeyd etdiyim iki ölkənin misalı və digər mütərəqqi ölkələrin misalları və onların nümunəsində aparılan empirik tədqiqatlar, nəzəri tədqiqatlar göstərir ki, həqiqətən də milli iqtisadiyyatı dayanıqlı inkişaf etdirə bilmək üçün və universitetləri, təhsil qurumlarını da buna inteqrasiya edə bilmək üçün burada qarşılıqlı bir əlaqəyə və ortaq vizyona ehtiyac var. Düşünürəm ki, Azərbaycanın da bu istiqamətdə tətbiq etməli olduğu siyasətlər var və biz bunu mütərəqqi ölkələrin təcrübələrindən öyrənib yerli şərtləri nəzərə alaraq tətbiq edə bilərik. Və universitetlərin də burada gəlirlərinin artırılması təbii ki, yenə də bayaq qeyd etdiyim kimi araşdırma fəaliyyətlərindən, tədqiqat fəaliyyətlərindən və özəl sektorla qarşılıqlı layihələrdən keçə bilər. Düzdür, indi son dövrlərdə bunun belə deyək ki, universitetlərin gəlirlərini artırmaq üçün bir sıra siyasət tətbiqlərini də görürük ölkəmizdə. Məsələn, təhsil kreditləri bunun başqa bir tərəfidir. Düzdür, mən prinsipial olaraq, yəni iqtisadi olaraq təhsil kreditlərinə, yəni bu sistemə qarşıyam. Yəni dünyada ümumiyyətlə bununla bağlı təbii olaraq iki fikirlər var. Məsələn, bir qrup düşünür ki, təhsil krediti həqiqətən də ali təhsil imkanlarını artırır və bərabər imkanlar təqdim edir. Digər bir qrup isə düşünür ki, əksinə təhsil kreditləri orta və uzun müddətdə fərdlər üzərində borc yükü yaradır. Bu da yalnızca fərdlərin deyil, eyni zamanda əmək bazarının da, ümumilikdə iqtisadiyyatın da gələcəkdə inkişaf perspektivində mənfi təsir göstərir və mən yəni bu fikirdə mənim mənfi tərəfdə olmağımın səbəbi məhz bu günə qədər bu sistemi tətbiq edən ölkələrdə əldə olunan nəticələrdir. Həm də məsələn biz Amerika Birləşmiş Ştatlarında, Böyük Britaniyada, Türkiyədə tətbiq olunan təhsil kreditlərinin nəticələrinə baxsaq görərik ki, bu əslində bir formada fərdlərə ali təhsil alma imkanı verirsə, amma orta və uzun müddətdə borc yükünü də artırır. Yəni adətən bu mövzunu tədqiq edən sosioloqlar, elm adamları belə bir nəticəyə gəlirlər ki, əgər fərd təhsil krediti ilə orta və uzun müddətdə əmək bazarına borc yükü ilə daxil olursa, bu onun üçün eyni zamanda bir psixoloji təzyiqlər yaradır, yəni mənəvi təzyiqlər yaradır. Hansı ki, bu əslində əmək bazarında onların bərabər imkanlı mübarizəyə başlamadığını göstərir, yəni fəaliyyətə başlamadığını göstərir. Bu baxımdan düşünürəm ki, biz Azərbaycanın da əmək bazarının mövcud quruluşunu nəzərə alsaq, indiki şərtlərdə təhsil kreditinin belə deyək ki, tətbiq olunması mən düşünürəm çox da yaxşı nəticələr verməyə bilər. Düzdür, bu biraz bunu demək nə qədər doğrudur bilmirəm, amma ən azından indiki halda bu belə görünür. O baxımdan universitetlərin belə deyək ki, daha çox ali təhsil verə bilmək və daha çox bunu iqtisadi geri dönüş əldə edə bilmək üçün burada təbii ki, ödənişsiz və ya aşağı ödənişli təhsil sisteminə keçid etmək olar və biz bunu bu sosial müdafiənin daha dayanıqlı qurulduğu ölkələrin misallarında görə bilirik və o ölkələrdə həm işsizliklə bağlı, həm məşğulluqla bağlı, həm də ali təhsilin yaratdığı əlavə dəyərlə bağlı daha müsbət geri dönüşlər görürük ki, bu Azərbaycan üçün də düşünürəm nümunə ola bilər. Bəli, qısa müddətli perspektivdə bəlkə də müsbət təsir imkanları olsa da, məsələn, dayanıqlı həlli universitetlərin kommersiyalaşmasından keçir, nəinki təhsil kreditlərindən bilinir. Bir maraqlı məqam da var. Son dövrlər Azərbaycanda müşahidə olunur. Biz illərlə görürdük ki, əksər hallarda Azərbaycanı əmək miqrantı kimi tərk edən insanlar daha çox ixtisassız işçi qüvvəsi olurdu və bu onunla izah edilirdi ki, onlar daha yaxşı əmək, iş şəraiti üçün ölkəni tərk edirlər. Amma son illər maraqlı bir tendensiya var. Bir çox sahələrdə ixtisaslı işçilərin ölkəni tərk etməsi artıb. Məsələn, Almaniyanın bu rəsmi statistika orqanı açıqlayıb ki, hazırda Almaniyada 1000-dən çox Azərbaycanlı həkim çalışır. Amma biz baxırıq ki, Azərbaycandakı həkimlərin, əhalinin hər 10 min nəfərinə düşən həkimlərin sayı azalmaqda davam edir. Xüsusilə bu pandemiya şəraitində biz bəzi digər ölkələrdən həkimlər dəvət edilmişdi Azərbaycana. Bu mənim üçün çox maraqlıdır. Çünki dediyimiz kimi ixtisaslı işçi qüvvəsi onsuz da Azərbaycanda da, Azərbaycan standartlarında kifayət qədər normal əmək haqqısı olan işlər tapa bilərlər. Amma bu şəraitdə belə bu beyin axını bir növ sürətlənir. Sizcə bu son dövrlərdəki beyin axınını şərtləndirən amillər nədir və biz bu ixtisaslı işçi qüvvələrini nə etməliyik ki, ölkəni tərk etməyib öz ölkəmizdə, öz əmək bazarımızda təmsil olunsunlar?
Bu da olduqca önəmli bir məqamdır Fərid bəy. Sizin də qeyd etdiyiniz kimi, məsələn, tibb sektorundan qeyd etdiniz ki, həkimlərimiz Almaniyaya, Türkiyəyə və digər başqa inkişaf etmiş və bizdən daha yüksək inkişafa sahib ölkələrə gedirlər. Təbii ki, bunun əsas səbəblərindən biri iqtisadi amillərdir. Hətta bunu mütləq qeyd etmək lazımdır ki, Azərbaycan kimi kiçik və inkişaf etməkdə olan bir ölkədən onsuz da az olan insan kapitalının, yəni bacarıqlı insan resurslarının ölkəni tərk etməsi və bir qrupun ölkəni tərk etməsi ciddi bir beyin axını problemi formalaşdırır və inkişaf etməkdə olan ölkələrlə bağlı Beynəlxalq Valyuta Fondunun bir neçə tədqiqatına nəzər yetirdim və bu tədqiqatların ortaq nəticəsi budur ki, əgər inkişaf etməkdə olan ölkələrdə beyin axını sürətlənirsə, yəni ixtisaslı işçilərin bir qrupu ölkəni tərk edirsə, bu halda ali təhsilə edilən yatırımlar da iqtisadi artımı sürətləndirə bilmir. Yəni onların təsir gücü də azalır. Hər nə qədər dövlət deyək ki, önə çıxıb investisiyalar artırsa da, o beyin axını iqtisadi artımda sürətləndirə bilmir. Bu çox önəmli bir məqamdır deyə düşünürəm və Azərbaycanın da həm belə deyək təhlil etmək, dərs almaq, həm də gələcək siyasətləri tətbiq etmək baxımından önəmlidir. Amma səbəblərə gəldikdə mən də çalışdım bir neçə tədqiqatlara baxım bu istiqamətdə. Bir səbəb təbii ki, iqtisadi səbəbdir. Yəni daha çox gəlir əldə etmək üçün insanlar başqa ölkələrə miqrasiya edirlər, köç edirlər və təbii ki, burada ən çox itirən o beyinlərin sahibi olan ölkələrdirlər. Qazananlar isə həm o fərdlər, həm də həmin o beyinlərin köç etdiyi ölkələrdirlər. Çünki ixtisaslı əmək qazanırlar və bunun təbii ki, iqtisadi səbəblərlə yanaşı digər siyasi, sosial, ictimai səbəbləri də var. Məsələn, bunun qarşısını almaq üçün təbii ki, edilə biləcək səbəblərdən biri, edilə biləcək siyasətlərdən biri fərdlərə daha deyək ki, rahat siyasi, sosial, ictimai mühit yaratmaqdır. Yəni insanların öz iş yerlərində, cəmiyyətdə müxtəlif deyək ki, qruplarda təmsil olunma, özünü ifadə edə bilmə, daha rahat iş yerində çalışa bilmək imkanlarını genişləndirmək lazımdır ki, bu da fərdlərin qərarlarına təbii ki, təsir göstərir və ümumiyyətlə dünyada qəbul olunmuş, bu mövzuda qəbul olunmuş bəzi prinsiplər var ki, bunlar tətbiq olunur ölkələrdə. Məsələn, bu qeyd etdiyim kimi əmək bazarında iş imkanlarının yaradılması, eyni zamanda təhsil imkanlarının yaradılması və iş şəraitinin, iş mühitinin yaxşılaşdırılması. İkinci bir tərəf kimi burada ictimai iştirakçılığı, siyasi və sosial iştirakçılığı qeyd edə bilərik. Hansı ki, bu bərabər imkanlar eyni zamanda fərdlərə, xüsusilə gənc insanlara öz ölkəsində qalmaq və fəaliyyət göstərmək, dəyər yaratmaq stimulları verir. Üçüncü isə bu artıq belə deyək ki, qəbul olunmuş bir konsepsiyadır. Beyin axınından beyin qazancına. İngilis dilində ifadədə brain drain və brain gain deyə qəbul olunub və bu o deməkdir ki, ölkələr bu konsepsiyanı biraz da kompleks şəkildə tətbiq edərək itirilmiş beyinləri, yəni ölkədən çıxmış ixtisaslı işçiləri ölkəyə qaytarmağa çalışırlar. Düzdür, bunu 100% təmin etmək bəzən çətin olur, amma bir qismini ölkəyə qaytarmaq təbii ki, ölkə iqtisadiyyatı üçün önəmlidir və düşünürəm ki, Azərbaycanın da bu istiqamətdə həll etməli olduğu bir sıra məsələlər, problemlər var. Bunlarda da biz belə sonda qeyd etdiyim kimi kompleks siyasət kimi yanaşa bilərik. Yəni həm iqtisadi, həm siyasi, həm sosial, həm də ictimai tərəfdən bu məsələyə yanaşıb həll etmək mümkündür. Bəli, yəni dediyimiz kimi ölkədə ixtisaslı işçi qüvvələri olmadan dayanıqlı bir iqtisadi inkişafa nail olmaq çox çətindir. Və bizdə xüsusilə bu devalvasiyadan sonra sanki hökumət bir axtarış içindədir ki, bu azalan neft gəlirlərini hansı gəlirlər hesabına biz kompensasiya edə bilərik. Bu baxımdan daha çox ölkədə turizm, kənd təsərrüfatı, bu daşınmacılıq kimi xidmətlərin adı çəkilir ki, məhz Azərbaycan bu istiqamətlərdə azalan neft gəlirlərini kompensasiya edə bilər. Mənə maraqlıdır sizin düşüncəniz necədir? Doğrudan da bu adı çəkilən istiqamətlərdə Azərbaycanın müqayisəli üstünlükləri varmı və ümumiyyətlə siz bir iqtisadçı olaraq Azərbaycanın dayanıqlı iqtisadi inkişafa necə nail ola biləcəyini düşünürsünüz? Məncə Fərid bəy, burada qeyd etdiyiniz istiqamətlərdə, yəni iqtisadiyyatın qeyd etdiyiniz sektorlarında Azərbaycanın bəlli bir potensialı var. Yəni əsas olan bu potensialı üzə çıxarmaqdır, yəni onu dəyərləndirməkdir. Amma məsələyə biraz daha geniş perspektivdən yanaşsaq, biz görürük ki, 20-ci əsrin ortalarından başlayaraq, xüsusilə 21-ci əsrin deyək ki, 20 ilində, ilk 20 ilində dünyada qlobal iqtisadiyyatda, ayrı-ayrı milli iqtisadiyyatlarda bir texnoloji dəyişiklik var. Yeni bir texnoloji axım var, yeni bir innovasiya üsuluna biz belə ki, şahidlik edirik. Eyni zamanda rəqəmsallaşma meyillərinin yüksəldiyini görürük və təbii ki, buna uyğun olaraq həm beynəlxalq təşkilatlar, həm
ayrı-ayrı milli dövlətlərin konsepsiyaları, siyasət konsepsiyaları bu qeyd etdiyim məqamları özündə birləşdirir. Məsələn, biz burada ayrı-ayrı milli siyasətlərlə yanaşı eyni zamanda Dünya Bankının, Beynəlxalq Valyuta Fondunun, eyni zamanda Birləşmiş Millətlər Təşkilatının, Dünya İqtisadi Forumunun və digər bu kimi təşkilatların, qurumların önə çıxardığı siyasət sənədlərinə baxsaq, görərik ki, bu texnoloji dəyişiklik, rəqəmsal transformasiya meylləri milli iqtisadiyyatlar baxımından da, qlobal iqtisadiyyat baxımından da önə çıxarılır və təbii ki, Azərbaycanın da bu gündəmi izləməsi önəmlidir. Yəni Azərbaycan öz milli iqtisadiyyatını dəyişdirərkən, qurarkən bunu izləməsi önəmlidir. Doğrudur, Azərbaycanda da son dövrlərdə bəzi siyasət sənədləri qəbul olunub. Məsələn, 2030-cu ildə hədəflənən bir milli prioritetlər var. Orada inklüziv inkişafdan, yaşıl iqtisadiyyatdan və dayanıqlı inkişafdan danışılır. Bunlar öz-özlüyündə yaxşıdır, amma bunlar əvvəlki sənədlər kimi yalnız dövlət sənədində qaldığı zaman təbii ki, biz bunun real nəticələrini görə bilməyəcəyik. Və məsələn, inklüziv inkişafla bağlı qısaca qeyd etsək, görərik ki, məsələn, bu nə qədər realdır ki, Azərbaycan bundan sonraki 8 ildə inklüziv inkişafı təmin edə bilsin. Təbii ki, doğru siyasətlərlə bunu əldə etmək mümkündür, amma öncə inklüziv inkişaf dediyimiz, yəni əhatəedici inkişaf əldə edə bilmək üçün öncə Azərbaycanda gəlir, imkan və sərvət bərabərsizliyini azaltmağa ehtiyac var. Yəni daha ədalətli bir iqtisadi sistem qurmağa ehtiyac var. Yalnız o zaman biz inklüziv inkişafa çatmaq üçün başqa siyasətləri tətbiq edə bilərik. Məsələn, digər bir siyasət isə, digər bir hədəf isə daha doğrusu rəqəmsal iqtisadiyyata keçidlə bağlıdır. Bunun üçün də bilirsiniz ki, rəqəmsal iqtisadiyyata keçmək eyni zamanda iqtisadiyyatda iştirak edən tərəflərin, yəni fərdlərin, ev təsərrüfatlarının, şirkətlərin texnoloji rəqəmsal imkanlarını artırmaqdır. Yəni onlara rəqəmsal üsulları, həll yollarını əlçatan etməkdir. Bu isə təbii ki, həm də təhsillə də bağlıdır, yəni təhsil və tədris sistemi ilə də bağlıdır. Çünki burada bir formada biz yeni bacarıqlardan danışırıq, yəni yeni iqtisadi quruluş, iqtisadi transformasiya, xüsusilə rəqəmsallaşma özü ilə bərabər yeni bacarıqlar gətirir və biz bunu praktik olaraq COVID-19 pandemiyası dövründə gördük. Yəni COVID-19 pandemiyası həm tələbdə, həm də təklifdə ciddi rəqəmsal dəyişikliklər yaratdı. Bu bir növ bizim həyata baxışımızı da dəyişdirir və biz pandemiyanın 4-cü sənaye inqilabı dövründə baş verdiyini də nəzərə alsaq, tam əminliklə deyə bilərik ki, bu yeni bacarıq tələblərini biz yalnız təhsil, təlim və yenidən təlim üsulları ilə edə bilərik və bunu da təbii ki, əsas aparıcı qüvvələrindən biri ali təhsil qurumlarıdır, universitetlərdir və bunu təşviq edən iqtisadi sistemdir. Bu baxımdan məncə Azərbaycanın bundan sonraki dövrdə yeni iqtisadi quruluşunu müəyyən etmək və reallaşdırmaq üçün məhz o qlobal trendə uyğunlaşaraq, yəni qlobal rəqəmsallaşma trendinə uyğunlaşaraq, amma daxildə də mövcud olan problemləri ayrı-ayrı selektiv yanaşma ilə həll etmək önəmlidir. Burada biz, yəni sonda onu qeyd edim ki, mən burada universitetlərin və akademik sektorda təmsil olunan qurumların, dövlətin və özəl sektorun qarşılıqlı fəaliyyətini önəmli sayıram. Bilirsiniz ki, bu dünyada son illərdə, son 10 illiklərdə qəbul olunmuş bir münasibət formasıdır, üçlü inkişaf modeli və son dövrlərdə hətta bunun dördlü inkişaf modelinə keçid müşahidə edilir. Yəni burada biz artıq vətəndaş cəmiyyətinin də bu prosesə qoşulduğunu görürük. Çünki artıq yerlərdə olan problemləri belə deyək ki, mədəni müzakirə əsasında danışmaq, həll etmək daha təsirli yoldur, nəinki o problemləri ignor etmək, onları ümumiyyətlə qəbul etməmək. Bu baxımdan qeyd etdiyimiz tərəflərin də təbii ki, qarşılıqlı münasibətlə yanaşı öz məsuliyyətləri də, öz öhdəlikləri də olur adətən və doğru qurulmuş milli iqtisadi sistem adətən bu münasibətləri yaxşı mənada tətikləyir. Yəni bir növ onlara stimulları yaradaraq doğru istiqamətlər müəyyənləşdirə bilir. Düşünürəm ki, Azərbaycanın da bu istiqamətdə getməli olduğu bir yol var və bu yolda əsasən qeyd etdiyimiz kimi akademik sektorun, dövlətin, özəl sektorun və vətəndaş cəmiyyətinin qarşılıqlı münasibətlərindən keçir. Siz də qeyd etdiniz ki, bu qlobal iqtisadiyyatın strukturunda ciddi dəyişikliklər baş verir, xüsusilə rəqəmsallaşma, texnologiyanın inkişafı və bu sənaye 4.0-ın gətirdiyi çağırışlar. Təbii ki, bu yeni yanaşma əmək bazarına da təsirsiz ötüşmür və bu bir növ həm də ali təhsil müəssisələrinin də fəaliyyətinə əlaqədardır. Mənə maraqlıdır ki, bu sənaye 4.0-ın və bu texnologiyanın inkişaf etdiyi bir dövrdə qarşıdakı illərdə hansı ixtisaslara tələb arta bilər, hansı ixtisaslar aktuallığını itirə bilər və Azərbaycanın ali təhsil müəssisələrinin hal-hazırda təklif etdiyi ixtisaslar
buna adekvatdırmı? Yəni bizim əmək bazarımız və ali təhsil müəssisələrimiz bu yeni çağırışlara nə qədər hazırdır sizcə? Qeyd etdiyiniz kimi 4-cü sənaye inqilabının yaratdığı yeni tələblər var və adətən belə bir qəbul olunmuş qayda var ki, yeni sənaye inqilabları fərdi yanaşmaları dəyişməklə yanaşı, eyni zamanda iqtisadiyyatların da inkişaf perspektivlərini dəyişdirir. Bu istehsalla bağlı, istehlakla bağlı, əmək bazarı ilə bağlı, məşğulluqla bağlı, iqtisadi artımla bağlı yeni perspektivlər formalaşdırır və bu əsasda bir neçə tədqiqatlar var ki, onlara istinad etmək olar. Məsələn, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı OECD-nin 2019-cu ildə təqdim etdiyi bir hesabat var və o hesabatda maraqlı bir məqam qeyd olunub ki, bu gün mövcud olan iş yerlərinin 14% avtomatlaşma təhlükəsi altındadır, təhdid altındadır və mövcud olan iş yerlərinin 32% isə belə görünür ki, bundan sonraki dövrdə tamamilə transformasiya keçəcəklər. Bu baxımdan düşünürəm ki, hər nə qədər bu daha çox inkişaf etmiş və bir sıra inkişaf etməkdə olan ölkələr perspektivindən dəyərləndirilsə də, Azərbaycan da əslində bir formada bu yeni trendi özü üzərində tətbiq edə bilər, yəni təhlil edə bilər. Burada məncə Azərbaycanın eyni zamanda iqtisadi sisteminin də ali təhsil qurumlarından, universitetlərdən gözləntiləri nələrdir? Səmimi olaraq ümumiyyətlə milli iqtisadi sistem universitetlərdən nə gözləyir? Hansı istiqamətlərdə daha çox inkişaf gözləyir? Bunları əvvəlcə müəyyən etmək lazımdır və dünyada qəbul olunmuş bu dediyim ortaq prinsiplərə əsasən bəzi iş yerləri, məsələn, deyək ki, mühasiblər qeyd olunur. Bunlar 4-cü sənaye inqilabı dövründə əmək bazarını tərk edə bilərlər. Yəni artıq texnologiya onların işini əvəzləyə bilər, amma məsələn data təhlilçilər kimi eyni zamanda rəqəmsallaşmaya əsaslanan digər yeni peşələr də biz görürük ki, əmək bazarına daxil olur və təbii ki, yaxşı olar ki, Azərbaycanda ali təhsil sistemi də bu yeni trendləri izləyərək mütəxəssis hazırladığı zaman bu qlobal trendləri əsas alsın və ali təhsil qurumları yeni tədris kurikulumları hazırlayarkən, yeni kurslar hazırlayarkən təbii ki, bu qlobal trendi izləməsi önəmlidir. Burada biz yenə də ali təhsil sisteminin milli iqtisadiyyatdakı mövqeyini birinci doğru dəyərləndirməliyik və iqtisadi vizyonun ali təhsil qurumlarından gözləntiləri nələrdir, onları əvvəlcə doğru müəyyənləşdirməliyik. Sonda isə onu qeyd edim ki, bütün bu müzakirə etdiyimiz məqamları ümumiləşdirsək, təbii ki, ali təhsil sistemini tək başına dəyərləndirmək doğru olmaz. Çünki ali təhsil sistemi yekununda bir kompleks sistemin bir parçasıdır və müzakirə etdiyimiz üzrə biz bunu milli iqtisadiyyatın quruluşu içində dəyərləndirə bilərik və düşünürəm ki, Azərbaycanın həqiqətən də bu baxımdan fiziki olaraq, insan resursları olaraq ciddi bir potensialı var. Sadəcə bu potensialı doğru siyasətlərlə, bərabər imkanlarla reallaşdırmaq lazımdır. Yəni və o zaman Azərbaycan artıq növbəti 10 illiklərdə, yəni orta və uzun müddətdə öz potensialını dəyərləndirə bilər və bu da təbii ki, insanlarımıza daha çox rifah gətirə bilər, milli iqtisadiyyatımıza daha dayanıqlı edə bilər. Çox sağ olun, maraqlı cavablarınız üçün çox təşəkkür edirəm. Çox xoş oldu. Mən təşəkkür edirəm. Sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır.
Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.